Salam, Real İntervyu efirdədir. Azərbaycan Respublikası Prezidentinin müvafiq sərəncamı ilə 2021-ci il Azərbaycanda Nizami Gəncəvi ili elan edildi və bu il çərçivəsində həyata keçiriləcək tədbirlər, keçiriləcək layihələrlə bağlı biz hazırda Nizami Gəncəvi Beynəlxalq Mərkəzi Himayəçilər Şurasının sədri Elnur Əliyevlə söhbət edəcəyik. Elnur müəllim, hər vaxtınız xeyir. Hər vaxtınız xeyir, xoş gördük. Elnur müəllim, bu mərkəz qeyd etdiyimiz sərəncamın imzalanmasına qədər böyük işlər görüb və ilk növbədə məhz 2021-ci ilə qədər görülən işlər barədə məlumat verməyinizi xahiş edərdik. Buyurun. Təşəkkür edirəm. Bizim mərkəz 2012-ci ildə təsis edilib, Cənab Prezidentin təşəbbüsü ilə və elə o vaxtında itibarən Cənab Prezident xüsusi diqqət yönəldib bizim mərkəzə və biz onun dəstəyi ilə çalışmışıq və bugün də çalışırıq. Bizim mərkəzimizin əsas məqsədi Nizami Gəncəvi fəlsəfəsi əsasında, Nizami Gəncəvi kimi mütəfəkkirin ideyaları əsasında beynəlxalq ədalətə, beynəlxalq diyaloqa və beynəlxalq əməkdaşlığa tövbə verməkdir və eyni zamanda da Nizami Gəncəvi irisinin təbliğ eləməkdir. Və biz bir mərkəz olaraq ətrafımızda dünya ölkələrinin keçmiş baş nazirləri, dövlət başçıları birləşir və bizim ən əsas yəqin fərqləndirici cəhətimiz odur ki, bizim üzvlərimizin arasında çox məşhur dünya liderləri var. Məhz onların vasitəsilə də biz Nizami Gəncəvi irsini təbliğinə məşğul oluruq. Eyni zamanda da onların vasitəsilə də dediyim prinsipləri dünya beynəlxalq münasibətlərə tətbiqinə çalışırıq. Biz, Cənab Prezident də bunu öz çıxışında qeyd elədi, yəni bizim əsas tədbirimiz Bakı Qlobal Forumdur. Burada dediyim kimi keçmiş dünya başçıları, eyni zamanda hazırda fəaliyyət ölkə rəhbərləri, bəli, dünyanın müxtəlif ölkələrin keçmiş rəhbərləri, baş nazirləri, dövlət başçıları iştirak edir və eyni zamanda da bəzi hallarda da bizdə hazırda hökumət üzvlərinin də nümayəndələri tədbirlərimizə qoşulur. Bizim işimiz bir neçə istiqamətdən ibarətdir. Əsas məqsəd odur ki, dediyim kimi Nizami Gəncəvinin mütəfəkkirliyini, genialığını göstərək, yəni fövqəladə adi bir mütəfəkkir olduğunu göstərək. Çünki bizim mövqeyimiz belədir ki, dünya nə qədər Nizami Gəncəvini anlasa, o qədər Azərbaycanı anlayacaq. Çünki 12-ci əsrdə olmuş bir fövqəladə bir mütəfəkkirdir bu dediyimiz kimi və bizim bu dünya liderlər, keçmiş dünya liderlərindən bərabər bizim ətrafımızda çoxlu alimlər də var. Dünya çaplı, dünya mövqeyli alimlər də var. Onlar həm şərqşünasdır, həm nizami şünasdır və onların yetkil rəyinə görə Nizami Gəncəvini digər mütəfəkkirlərdən fərqləndirən cəhət onun hər tərəfli ensiklopedik yanaşmasıdır. Və onun müstəsnalığı isə onun yaradıcılığının insana, insanlığa həsr etdiyini, həsr olduğunu qeyd edirlər. Və burada da Nizami Gəncəvinin ilk olaraq 12-ci əsrdə kamil insan cəmiyyəti haqqında danışır və təbii ki, cəmiyyət haqqında danışanda da cəmiyyəti idarə edən prinsiplər, dəyərlər haqqında danışır və təbii ki, onların arasında ədalət, tolerantlıq, multikulturalizm çox vacib rol oynayır. Məhz buna görə də bizim mərkəz Nizami Gəncəvinin adını daşıyır. Məhz buna görə də biz Nizami Gəncəvidən əslində böyük bir fəxr duyuruq həm azərbaycanlı kimi, həm belə deyək, beynəlxalq münasibətlərə cəlb olmuş peşəkar kimi də. Və dediyim kimi, məqsədin biri odur ki, Nizami Gəncəvinin fəlsəfəsinin yayılması və bunun Azərbaycanın dünya fəlsəfəsini, hətta bu müasir bugün problemlərimizə bir tövhə kimi biz təqdim edirik ki, bəli, bugünkü olan beynəlxalq münasibətlərdə əsas problemlərdən biri 12-ci əsrdə Azərbaycanda dahi mütəfərdlik tərəfindən toxunub məsələlər və bir çox hallarda bu məsələlərin həlli yolları da tövsiyə edilib Nizami Gəncəvi tərəfindən. Digər istiqamət təbii ki, biz Nizami Gəncəvinin daxili haqqında danışanda, biz eyni zamanda Azərbaycan xalqının mədəniyyəti haqqında danışırıq. Azərbaycanın mədəni irisi haqqında, Azərbaycan tarixi haqqında bildiyimiz ki, Nizami Gəncəvi Atabəylər Azərbaycan dövlətində doğulub, orada fəaliyyət göstərib və Gəncədən çıxmadan da bütün əsərlərini orada yazıb. Biz bunu izah etdikcə də biz Azərbaycanı izah edirik. Biz izah edirik ki, Nizami Gəncəvi fövqəladə dahi bir şəxsiyyətdir, amma bunu Azərbaycan torpağı yetişdirib. Bu, Azərbaycan mədəniyyəti yetişdirib. Bu, Azərbaycan mədəniyyətinin bir nümunəsidir, tərənnümüdür. Bu, öz-özlüyündə çox vacibdir. Təbii ki,
Dediğim kimi bunu biz Nizami Gəncəvini təbliğ eləməklə bu paralel olarak bu fikir yaranır. Digər məsələ də biz istəyirik ki, bugünkü müxtəlif beynəlxalq problemlərə biz Nizami Gəncəvini mənbə götürərək bir həll yollarını təklif eləmək istəyirik. Məsəl üçün siz bildiyiniz kimi bugün BMT çərçivəsində dayanıqlı inkişaf məqsədləri anlayışı var. 17 dənə məqsəd müəyyən edilib BMT tərəfindən və bu konsensus olan bir sənəddir. Bütün BMT-nin üzv dövlətləri tərəfindən qəbul olunmuş bir sənəddir və bu 17 dənə məqsəd dünyanın 17 dənə əsas problemini hədəf tutur. Və hər bir üzv dövlət də, BMT-nin hər bir üzv dövləti də bu 17 məqsədin həyata keçilməsi üçün xüsusi bir komitə yaradıb, komissiya yaradıb və bunu bir öhdəlik kimi qəbul edib. Və biz bu 17 məqsədin arasında demək olar ki, bütün dünya əsas qarşılaşdığı problemlər var. Yəni, ətraf mühitin qorunmasından başlayaraq, dayanıqlı inkişaf, yoxsulluğun aradan qaldırılması, gender bərabərliyi, demək olar bütün məsələlər oradadır. Və bizim yenə bir yanaşmamız var bu məsələyə. Biz bu məsələnin bu məsələlərə cəmiyyətin sahibliyi yaratmaq üçün, yəni cəmiyyət bu məsələləri şəxsi bir cəmiyyətə məxsus bir məsələ olduğuna, cəmiyyətə məxsus problem olduğuna görə, yəni New York-dan gəlmiş bir problem toplusu olmadığını, hər cəmiyyətin özünə məxsus olduğu problemlər olduğunu, məsələlər olduğunu yaymaq üçün, aşılamaq üçün biz bu məsələyə Nizami Gəncəvi baxışından yanaşmağı təklif elədik. Yəni, mərkəz olaraq öz daxilimizdə və biz belə bir fəaliyyət elədik. Biz bu 17 dənə müxtəlif məqsədlərə Nizami Gəncəvinin əsərləri baxımından yanaşdıq. Və burada bizim 3-4 dənə meyyarımız var idi. 4 meyyarımız var idi ki, Nizami Gəncəvi birinci hansı məsələlərə toxunub? İkinci o məsələlərə toxunubsa, ondan bir sitat, o sitatın şərhi və o Nizami Gəncəvinin hələ məsələyə yanaşması, fəlsəfə yanaşması və Nizami Gəncəvinin əgər bu məsələyə yanaşırsa, Nizami Gəncəvi bu məsələnin həlli yolunu necə görür. Və biz indi bu prosesin içindəyik və çox əvvəlcədən belə bir bəzi məsələlər üzrə fikirləşdik ki, ola bilər Nizami Gəncəvi vaxtı bu aktual olmasın. Məsələ üçün ətraf mühit məsələsi, gender məsələsi. Amma çox böyük bir məmnuniyyətlə əslində müşahidə etdik ki, bəli, Nizami Gəncəvi doğrudan da ensiklopedik bir yanaşması var. Necə ki, bunu dünya alimləri deyir və doğrudan da bir müasirliyin bütün problemlərini 17-ci əsrdə bu toxunub. Dediyim kimi, ətraf mühit məsələsində məsəl üçün hətta kimyavi çiklənmə, suyun, havanın, torpağın kimyavi çiklənməsi haqqında danışır, insanın məsuliyyəti haqqında danışır və biz beləliklə də bu, dediyim kimi, BMT-nin dayanıqlı inkişaf məqsədlərinə yeni bir baxış gətiririk və deyirik ki, bunu cəmiyyət, çünki məsəl üçün ətraf mühitin məqsədlərini, ətraf mühit kimi problemin həlli üçün cəmiyyət gələk bunu öz problemi kimi qəbul edəsin. Yəni, hər tərəfli, hər qanayçilik baxımından, torpağın kişəklənməsi baxımından, yəni bu individual səviyyədə bu məsələ yanaşma olmasa, bunun heç bir maliyyəşmə ilə, heç bir böyük bir proqramlarla həlli yolu yoxdur. Və biz bu yanaşmanı, proqramı belə bir yekunlaşdırandan sonra biz istəyirik bunu beynəlxalq aləmə çağardıq. Çıxardıq ki, bəli, baxın, bizim BMT çərçivəsində, bu BMT-nin 21-ci əsrdə, 20-ci əsrin sonlarında bir araya gəlib bütün millətlər formalaşdırdığı bir problemləri 13-cü əsrdə Azərbaycan mütəfəkkiri qaldırıb və bunlara elə bir həll yolları işıqlandırıb ki, bu gün də aktualdır. Məsələn, Nizami Gəncəvinin fəlsəfəsinin aktuallığının konkret bir nümunəsi buradadır. Digər məsələ təbii ki, yəni bizim fəaliyyətimizin əksər hissəsi beynəlxalq aləmdə baş verir və Bakıda da dedim ki, Bakı Qlobal Forumlarda beynəlxalq bir tədbirdir və bizim də xaricdə keçirilən tədbirlərimiz var. Biz BMT ilə çox sıx əməkdaşlıq edirik və keçən il məsələn demək istəyərdim ki, baxmayaraq ki, pandemiya dövründə keçirildi, bizim əsas tədbir təxirə salındı, amma biz pandemiya dövründə təbii ki, bu Qarabağda iş torpaqlarının azad edilmə hərəkətində başlayana qədər biz əsas fikrimizi, diqqətimizi pandemiya mübarizəyə yönəltdik və çoxlu onlayn tədbirlər keçirdik. Dediyim kimi, müxtəlif yüksək səviyyəli mütəxəssislərin, o cümlədən Nobel laureatların cəlb edilməsi ilə müxtəlif vacib tədbirlər və bəyanatlar da qəbul edirdik. Pandemiya ilə əlaqədar bu vaksinin hamıya əl çatma olmasına əlaqədar müxtəlif belə bir beynəlxalq fikirlərə və fikirləri ifadə etdik və dəstəyimizi bildirdik və Tovuz hadisələri başlayandan etibarən də mərkəz olaraq da öz diqqətimizi təbii ki, Azərbaycanın işğal olmuş ərazilərin azad edilməsi, ümumiyyətlə, Azərbaycanın işğaldan, Azərbaycan beynəlxalq mövqeyinin
tam hüquq çərçivəsində və beynəlxalq hüquqla uyğun gəlməsini bir daha vurğuladıq və bununla əlaqədar Tovuz hadisələrində birgə bəyanat bəyanatla çıxış elədik və bu birgə bəyanat dediyim kimi beynəlxalq nüfuzu olan keçmiş dövlət və hökumət başçıları tərəfindən qəbul olundu və burada da bu bəyanatda da birmənalı olaraq Azərbaycanın haqlı mövqeyi, yəni beynəlxalq hüquqa uyğun gələn mövqeyi vurğulandı və çox vacib bir ifadə istifadə olundu ki, biz Nizami Gəncəvi Mərkəzinin üzvləri olaraq Azərbaycanın ərazi bütövlüyünün bərpa edilməsi üçün Azərbaycanın bütün səylərini dəstəkləyirik. Yəni bu çox vacib bir cümlə idi. Yəni beynəlxalq ictimaiyyət tərəfində qəbul olunması baxımından. Dediyim kimi bu mərkəzin Azərbaycana yerləşdirilməsinə baxmayaraq bu bəyanat müxtəlif nüfuzlu mövqeyi olan siyasətçilər tərəfindən qəbul olmuşdur. İlmir müəllim, siz qeyd elədiniz və çox maraqlı bir mənzərə yarandı. Yəni Nizami Gəncəvinin irsinin məhz BMT-yə təqdim olunması və başqa təşkilatlara, yəni onun təkcə dünya səviyyəsində tanınılması yox, həm də bu irsin dünya çapında tətbiqi. Bəli. Ümumiyyətlə, bax, bu irsin, bax, siz dediyiniz prosesin həyata keçirilməsində hansı problemlər yaranır, hansı maniyələr var, bax, beynəlxalq müstəvidə ki, siz onları, bax, mərkəz qarşısına qoyduğu məqsədlər üzrə həmin problemləri həll edir, yaxud həll edib bugünə qədər? Yəni, dediyim kimi, bizim əsas, Nizami Gəncəvinin əsas məqsədi beynəlxalq ədalət əsasında, yəni bir Nizami Gəncəvinin baxışı da olaraq bizim mərkəzin baxışı Nizami Gəncəvinin baxışına irəli gəlir. Beynəlxalq ədalət əsasında beynəlxalq sülhün və sabitliyin bərqərar olmasıdır. Təbii ki, bu çox böyük bir məsələdir. Çox böyük bir məsələdir. Yəni bunun hətta bugün BMT və BMT-nin Təhlükəsizlik Şurası nail ola bilməyəcək bir məsələdir. Bəli. Biz öz növbəmizdə də bu məsələnin yəni bu dünyanın əsas qarşısında duran məsələ təhlükəsizlik məsələsidir. Yəni biz də bunun qarşısında duran əsas problemləri çalışırıq müxtəlif formatlarda vurğulayaq. Müxtəlif dövlətlərlə, məsəl üçün bizim Çinlə xüsusi əməkdaşlığımız var. Məsələn, biz keçən il məsələn üçün Çinin Xarici İşlər Nazirinin iştirakı ilə xüsusi tədbir keçirdik. Biz Amerikada beyin mərkəzləri ilə əməkdaşlıq edirik. Məsəl üçün, keçən ildə dediyim kimi Qarabağ münaqişəsindən əlaqədar olaraq Azərbaycanın keçmiş səfiri Sekuta ilə, sonra ABŞ-ın bu bölgədə müxtəlif ölkələrdə səfirləri ilə, o cümlədən Ermənistanda səfirləri ilə bir onlayn dialoq keçirdik, onlayn tədbir keçirdik və burada da, yəni bunlar artıq təcrübədə böyük beynəlxalq təcrübəsi olmuş yüksək səviyyəli diplomatlardır. Bəli. Bunlar bölgəni tanıyan diplomatlardır və biz onlarla açıq onlayn dialoq keçirdik, tədbir keçirdik və burada da, yəni bu mövqeyin, Azərbaycan mövqeyinin doğrudan da beynəlxalq hüquq müstəfisindən yanaşmasına təmin etdik və bunu da görən bu və beynəlxalq hüquq müstəfisindən yanaşan Azərbaycan mövqeyinin tam haqlı olduğunu bir daha, yəni biz Azərbaycanlılar olaraq yox, digər millətlərin nümayəndələri olaraq, xüsusən də ABŞ-ın keçmiş səfirləri səviyyəsində, yəni bunun təsdiq edilməsi çox vacib idi. Və dediyim kimi, yəni biz mərkəz olaraq hiss edirik ki, əgər biz beynəlxalq münasibətlər haqqında danışırıqsa və beynəlxalq ədalət haqqında danışırıq, təbii ki, bizim üçün bir nömrəli ədalətsizlik o vaxtlar Azərbaycanın işğal ərazilərinin işğal olunması idi. Bəli, əlbəttə. Və biz də, yəni biz ancaq bu məsələ ilə məşğul olmuruq, biz eyni zamanda Avropada, Balkanlarda, müxtəlif dünyanın müxtəlif ölkələrində də beynəlxalq hüququn tətbiqi ilə məşğul oluruq və əslində keçən il keçirdiyimiz tədbirlərin də biri o idi ki, yəni bugünkü beynəlxalq münasibətlərdə beynəlxalq hüququn rolu və bu tədbir də əslində sentyabrın 27-sinə qədər keçirilmişdir və biz orada da yəni belə bir çox maraqlı bir nəticə əldə olundu ki, beynəlxalq hüquq iştirakçılarının ona verdiyi əhəmiyyətdən asılıdır. Əgər biz BMT ölkələri və biz burada da bir yanaşma var ki, yəni BMT-nin deyək böyük dövlətləri var, hansı ki Təhlükəsizlik Şurasının üzvləridir və bir çox hallarda BMT-nin daha kiçik üzv dövlətləri bu deyirlər ki, bəli, dünyada ədalətin bərqərar olunmasında bunların müstəsna rolu var. Amma məsələn biz keçirdiyimiz tədbirdə bizim əsas fikirlərdən biri oldu. Bəli, bu böyük dövlətlərdir, eyni zamanda kiçik dövlətlərin məsuliyyəti var. Onlar beynəlxalq hüququ səs verməlidirlər. Onlar beynəlxalq hüququ müdafiə eləməlidirlər. Dəstəkləməlidirlər, bəli, o şəkildə. Necə ki, bu
qoşulmama hərəkatı. Siz bilirsiniz ki, Təhlükəsizlik Şurasında biz Qarabağ məsələsi qalxanda məhz qoşulmama hərəkatının üzvləri çox böyük bir rolu oldu, bəli. Biz də bunu da bir nümunə kimi gətirdik. Yəni beynəlxalq ədalətsizliyi sadəcə olaraq böyük dövlətlərin üzərinə qoymaq, yanaşması düzgün deyil və digər dövlətlər də bu beynəlxalq hüquqla əlaqədar mövqelərini açıq deməlidirlər və bilməlidirlər ki, hər bir münaqişə, hər bir münaqişə olan bir məsələ olsun ərazi bütövlüyü ilə, qeyri-ərazi bütövlüyü ilə beynəlxalq hüquq müstəvəsində yanaşmalıdır və digər dövlətlər də bunu bir mənalı ifadə etməlidirlər. Ömür müəllim, və 2021-ci il əvvəl qeyd etdiyim kimi prezidentin məhz bu ili Nizami Gəncəvi ili elan etməsi ilə bağlı gəlin sərəncamına toxunar. Ümumiyyətlə bu hansı mərhələdir? Ümumiyyətlə, Nizami irsinin öyrənilməsində, onun təbliğində qeyd etdiyiniz artıq proseslər üzrə və Nizami Gəncəvi ili dedikdə biz nəyə başa düşməliyik? Bax, əsas bu. Və bir məsələ də var, bax, bizdə 2019-cu ilə Nəsimi ili keçirildi, artıq bu təcrübə yetişib, formalaşıb artıq ictimaiyyətdə, ümumiyyətlə Azərbaycan xalqında. Bax, bu 2021-ci il Nizami Gəncəvi ili olaraq hansı mərhələdən keçəcəyimizdən xəbər verir? Təbii ki, bu bizim üçün, yəni Nizami Gəncəvi Mərkəzi üçün Cənab Prezident tərəfindən bu ilin Nizami Gəncəvi ili olaraq rəsmi elan edilməsi böyük bir məsuliyyətdir. Yəni bizim mərkəzin dediyim kimi bizim mərkəz 2012-ci ilə yaranıb və biz üçün hər il Nizami Gəncəvi ilidir, amma bu il təbii ki, müstəsna bir ildir. Həyat tərsinizə çevrilib. Bəli, yəni biz Nizami Gəncəvinin fəlsəfəsini yayılmasını özümüzdə bir necə deyim, bir həyat tərzi seçmişik artıq. Belə bir sizə bunu da deyim və əslində sizə bir söz deyim. Yəni biz Azərbaycanlı olaraq indi mərkəzin katibliyi əsasən Azərbaycanlılardır. Və Azərbaycanlı olaraq Nizami Gəncəvi haqqında ümumi bir təəssüratımız var, amma bu mərkəzdə işləməyimizin belə bir üstünlüyü də var ki, daha dərinə giririk Nizami Gəncəvinin fəlsəfi fikrinə əlaqədar və doğrudan da yəni bir daha özümüz üçün müəyyən məqamlarda Nizami Gəncəvini yenidən kəşf edirik. Və bilirsiniz, bu beynəlxalq mütəxəssislər tərəfindən Nizami Gəncəyə belə bir önəm verilməyi elə-belə deyil. Çünki əslində bunların çoxu bir çox mütəfəkkirləri təhlil ediblər, oxuyublar və hətta bunlar belə Nizami Gəncəyini bunların sıralarından fərqləndirirlər. Və bunun bir neçə səbəbləri var. Dediyim kimi, o Nizami Gəncəyinin 12-ci əsrinin nümayəndəsi olması, Nizami Gəncəyinin yəni çoxları üçün bəlli olmayan Gəncə şəhərində fəaliyyət etməsi, yəni yaşayıb yaratması, yəni ki, dediyim kimi təsəvvür edin, 12-ci əsrdə belə bir müstəsna bir mədəni bir irsin yaradılması Nizami Gəncə tərəfindən, yəni bu nə deməkdir? Bu Gəncədə belə bir kitabxana olub, Gəncədə belə bir fikir məktəbi yaradılıb, Gəncədə belə bir oxucu kütləsi olub. Yəni, bu özlüyündə bir möcüzədir onlar üçün, yəni Azərbaycan tanımaq baxımından və təbii ki, bu il biz üçün bir fürsətdir. Bir daha bir fürsətdir ki, deməli, həm biz istəyirik ki, məqsədlərimiz nədir? Biz istəyirik ki, bu ilin Nizami Gəncəvinin verilən əhəmiyyəti bir daha vurğalayaq, Azərbaycan tərəfindən vurğalayaq. Bir daha beynəlxalq müstəvədə Nizami Gəncəviyə Azərbaycan olaraq sahib çıxaq. Çox vacibdir. Çünki bilirsiniz ki, biz bəlli bir səbəblərdən Sovetlər İttifaqının tərkibində olanda Nizami Gəncəvi haqqında Azərbaycan mütəfəkkiri, Azərbaycan şairi haqqında danışmaq fürsətimiz beynəlxalq aləmdə çox məhdududur. Həddən artıq. Və bu boşluq da boş qalmayıb, belə deyək. Bu müxtəlif məqsədlərlə bu boşluq doldurulub və burada Nizami Gəncəvinin fars dilində yazmasından da istifadə olunub. Və bu, təbii ki, bizim də məqsədimiz odur ki, bu faktları, yəni Nizami Gəncəvinin olduğu kimi beynəlxalq aləmə təqdim edək və biz bununla qədər dediyim kimi həm onun irsi haqqında danışırıq, həm onun yaradıcılığını təhlil edirik, çünki orada açıq göstərilir ki, bu Azərbaycan mütəfəkkiridir və həm də ki, dediyim kimi bir daha bugün belə Nizami Gəncəviyə Azərbaycanın sahib çıxdığını bir sübut edirik. Ömür müəllim, təşəkkür edirik studiyamıza gəldiyinizə görə və Nizami Gəncəvi ilinin başlanğıcında bu zəruri məlumatları tamaşaçılarımızla bölüşdüyünüzə görə biz təbii ki, əminik ki, il ərzində mütəmadi olaraq müxtəlif layihələr çərçivəsində, həyata keçirilən tədbirlər çərçivəsində görüşüb həm məlumatlar paylaşacaq, həm də bax belə fikir mübadiləsi aparacaq. Təşəkkür edirik bir daha. Mən təşəkkür edirəm. Çox sağ olun dəvətinizə görə. Nətər. Qeyd edək ki, studiyamızın qonağı
Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin Himayəçilər Şurasının sədri Elnur Əliyev idi. Bir daha xatırladaq ki, Azərbaycan Respublikası Prezidentinin müvafiq sərəncamı ilə 2021-ci il Azərbaycanda Nizami Gəncəvi ilə elan edilib. Salamat qalın.